sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan sizi salamlayıram və Doğma kanalımızdan. Sevə-sevə bizi izləyənlər, gününüz, övqatınız gözəl olsun, ruzili bərəkətli olsun. Ən əsası canınız sağlam olsun. Bəli, canımız sağlamdırsa, demək hər şey gözəldir. Sevənlərinizi hər zaman səsini eşidəsiniz, hər zaman yanınızda olsun. Odur ki, səhər-səhər bizi izləyənlərə və sevə-sevə bir daha söylərəm izləyənlərə, könlünün gözü ilə bizə baxıb xoş söz yazanlara təşəkkürümü də bildirirəm. Odur ki, bugün də efirimiz canlıdır və studiyamıza bizim vəfalı sponsorumuz olan Milan Hospitalda çalışan və illərdir məsələn, mədə xorasında əziyyət çəkənlər var ki, yəni bununla bağlı həkimlərimizə müraciət ediblər. Bundan əlavə baş ağrısından əziyyət çəkənlər var, hansı ki, halsızlıq, ümumiyyətlə daxil orqanlarınızda hər hansı bir xəstəliyiniz varsa bizim WhatsApp nömrəmizə yaza bilərsiniz. Efir vasitəsilə suallarınızı, qısaca da olsa suallarınızı yaza bilərsiniz. Bizim həkimimiz suallarınızı cavablandıracaq və digər isə əzizlərimiz bizim çox gözəl musiqili qonağımız var. Onun da ifalarını eşidəcəyik, səhər-səhər zövq alacaq. Odur ki, mən vaxt itirmədən dəyərli həkimimiz, yəni Milan Hospitalda çalışan terapevt Vəfa xanım Əhmədovanı dəvət edirəm. Bura bugün sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Necəsiz, doktor? Çox sağ olun, təşəkkür edirəm. Siz necəsiz? Efir vasitəsilə bütün insanları salamlayıram. Hər bir insana can sağlığı arzulayıram. Çünki can sağlığı ən gözəl nimətdir, qədrini bilmək lazımdır. İndi bugün biz insanlarda bu yay mövsümündə yaranan bəzi problemlərlə bağlı məsləhətlərimizi verəcək, diqqətləri bizdə olsun. Bizi xiyyətlə dinləsinlər. Dinləsinlər, çox gözəl. Həkim, bax, mən efir vasitəsilə hər zaman söylüyürəm və istərdim ki, elə bugün də deyim ki, həkimlərin reklama ehtiyacı yoxdur. Sadəcə, yəni həkimlər gəlirlər verilişimizə, yəni onlar xəstələri, bəli, günün ikinci saatində saxlayırlar. Çünki biz vacib məsələlər var ki, yay mövsümündə hansı qidaları qəbul edirik, bəzən ürək bulanma və yaxud da ki, qida qəbul etməmişdən öncə də ürəyimiz bulanır. Yəni, bu halları yaşamamaq üçün biz məsləhət alırıq həkimimizdən. Sağlam qidalanmaq lazımdır. Sağlam qidalanmaq lazımdır və ona görə də həkimimizin məsləhətini sevə-sevə dinləyin və sözünüz, sualınız olsa WhatsApp-da yazın, biz onu səsləndirəcəyik. Eləmi? Həl. Onda siz yerinizi alaq, bir gecək çay dəmləmişəm həkim. Çox sağ olun, təşəkkür edin. Siz uzaqdan gəlmişsiniz, Bakıdan gəlmişsiniz və ona görə də yolumuz uzaq olduğuna görə bir gözəl çay için. Çox sağ olun, təşəkkür edin. Bizim borcumuzdur və digər bizim musiqili qonağımız var və hamının sevimlisi, gənc olmasına baxmayaraq, yəni qısa bir müddətdə tez tanındı, çox sevildi. Və o yüzdən də istərdim ki, bugün bizim bu sabah proqramında onun o gözəl səsinin seyrinə düşək. Vəfalı dostu, sədaqətli xanımdır, iffətli xanımdır və bugün də onun gözəl səsini eşidəcəyik. Odur ki, Könül xanım Xəlilzadə bugün səhər-səhər bizimlədir. Könül, xoş gəlmişsiniz, sabahın xeyir olsun, günün ovqatın gözəl olsun. Hər zamanki kimi gözəlsən. Çox sağ olun, sabahınız xeyir olsun. Mikrofon yaxın tut. Bizə baxan bütün dəyərli tamaşaçılarımızı salamlayıram. Çox sağ olun. Yenə bir daha təşəkkürümü bildirirəm ki, yenə dəyər verib dəvət eləmişsiniz. Biz necədir? Dəyərli insanlara biz həmişə dəyər verdik. Dəyərli xanımlara. Yəni, həqiqətən də biz necədir? Bu musiqi aləmi elə bir aləmdir ki, çətindir. Yəni, bu yolu seçmirsənsə, onun keçmə-keçli yolları çoxdur. Bəzən yıxılırsan, bəzən yıxılıb qalxa-qalxa addımlayırsan, iməhliyə-iməhliyə addımlayırsan, amma buna baxmayaraq arzuna çatırsan. Yəni, bu qısa bir müddətdə siz çox tez sevildiniz. Niyə? Sağ olun, çox sağ olun. Çünki gözəl mahallarınız var, özünüz də gözəlsiniz. O özünüzdəki təbəssüm heç bir zaman əski olmasın. Çox sağ olun. Və mənim də, yəni bizim kolleksiyamızı sən çox istəyir, o cümlədən anam da. Mən də buradan anansı salamlayıram. Anam izləyir özə sər-sər. Onun da mahnısını ifiləyəcəm bugünlər inşallah. Onun da çox sevdiyi mahallarından biri var. Odur ki, səhər-səhər gözəl bir ifa ilə proqramımızı davam edək. Sonra söhbətlərimiz olacaq. Diqqətiniz bizdə olsun. Gəlmsən sən ömrümə Mən səni
gören günden düşünürüm. Şükürler olsun her gün deyirəm sənə mən. Məni sevməsindir, qoy bağlayım mən. Bunu səndən istəyən mənim səsimdir. Sevməməsindir, qoy bağlayım mən. Bunu səndən istəyən mənim nəfəsimdir. Yaxşı ki varımsan, sən mənim canımsan. Məni sevməsindir. Bunu mən sənə dedim. Çünki səni çox sevirəm, həqiqətən. Çox sağ olun, Ramon xanım. Qarşılıqlıdır mənə sizi. Çox istəyirəm. Sizə böyük hörmətim var. Təşəkkür. Mənim də elə səni görən gündən sənə hörmətim var. Çox sağ olun. Yerini alım Könül xanım səni. Çox gözəl bir ifa. Özə ki, ümumiyyətlə seçdiyin bütün ifalar, doğrudan da bax, mətin vacibdir də. Seçdiyin bütün ifalardakı sözlər sanki hər bir insanın bir həyat hekayəsidir. Əsas sözlərdir də, Xuraman xanım. Bəli. Gərək ifa eləyəndə sözlərə birinci fikir verəsən. Yəni mən Arif Səlimova təşəkkürümü bildirirəm. Söz də, musiqisi də Arif Səlimovundur. Çox gözəl. Mən efir vasitəsilə bizim dəyərli bəstəkarımız, yəni onun ifalarını o qədər ürəklə ifa edir. O qədər ürəklə mahnılar yazır ki, hər kəs onu sevə-sevə izləyir və bir çox populyarlıq ilə gətirən o bəzi müğənnilərimiz onun ifalarıdır. Həqiqətən efir vasitəsilə Arif səni çox sevirik, salamlayırıq. Həmişə uğurların bol olsun. Bir dəfə də mənə söz verib ki, sənə də bir yaxşı mahnı yazacağam. Söz verib, amma inanıram ki, əməl eləyəcək. İnşallah. Və bugün bizim dəyərli həkimimiz də studiyamızdadır, çox sevdiyimiz həkimimizdir, hətta Vəfa həkim efir vasitəsilə bəzən olur ki, sizi görən insanlar, o əllərinizlə şəfa verdiyiniz insanlar o qədər minnətdarlıq bildirirlər. Biz siz necə, istər müğənni olsun, istər aparıcı olsun, yəqin mənə razı olarsınız da, o xoş söz deyəndə insanı stimul verir. Yəni biz yalnız o xoş sözlərdən stimul alırıq, bizim də elə bir ki, sanki gücümüzə güc qatır. Elə deyilmi, doktorum? Düzdür. Yəqin ki, mənə razısı. Odur ki, bizi izləyənlərə onu demək istərdim ki, bugün bir çox insanlarımız var ki, yəni mədə ağrısından əziyyət çəkirlər, mədədə xora varsa, polip varsa, refluks xəstəliyi, bundan əlavə mədədə ümumiyyətlə bugün mədə xəstəliyindən əziyyət çəkənlər çoxdur. Yəni 80% insan var ki, bugün kimi dindirsə mədəsi ağrıyır, qida qəbul edəndə özünü çox narahat hiss edir, köp olur bəzi insanlarımızda. Bunun üçün də nə etmək lazımdır? Bax, efirimizdə, studiyamızda
studiyamıza canlı-canlı, yəni zəng də vura bilərsiniz, ekranın nömrəmizi görürsə, həkimimi zat, yəni mövzudan kənar olmayaraq, sualınız varsa, biz efir vasitəsilə sualınızı cavablandıracaq. Odur ki, diqqətiniz bizdə olsun və bir çox insanlar var ki, helibakterdən də danışmışlar, yəni keçən mövzumuzda veriliş bitəndən sonra yazmışlar, o haqda da danışacaq, diqqətiniz bizdə olsun. Doktorum, bir daha xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Mən səhər-səhər nəyə görə istərdim ki, belə bir mövzu ilə danışaq, bugün ishal halları çoxalıb. Yəni, belə yaxınlarımda da, evdə də gördüm, yəni durmuş yerdə ürək bulanma, halsızlıq, ishal halı yaranmış. İstərdim ki, bax, səhər-səhər ilə bu haqda danışaq. Hansı qidalarımızdandır mı, havadandır mı, bilmirik nədəndir? Yəni, mövsümlər içərisində yay mövsümü biraz çətinlik türədən mövsümdür. Nəyə görə? Çünki müxtəlif qidalarla insanlar qidalanma olur, çox maye qəbul etmək olur. Ən əsası isə çox soyuq mayelərin qəbulu, qazlı suların qəbulu. Bunlar insanların mədə-bağırsaq sistemində müəyyən problemlərin yaranmasına gətirib çıxarır. Əgər insanın mədə-bağırsaq sistemi normaldırsa, əlbəttə buraya qidalara qarşı heç bir reaksiya vermir. Yəni, sağlam mədədən, sağlam bağırsaqdan söhbət gedir ki, hansı qidanı qəbul etsə də o dərəcədə bir problem yaranmır. Ancaq hansı ki, mədə-bağırsaq sistemində problemi olan insanlar var. Xüsusilə, məsələn, bağırsağında kolit olan, mədə-altı vəzində pankreatit əlamətləri olan insanlar var ki, onlar müəyyən qidalanma rejimində pozduqda demək olar ki, ishal problemi ilə üzləşirlər. Yəni, ishal problemi olduqda ona diqqət etmək lazımdır. Çünki ishal belədir ki, xəstə bir neçə müddət ishal problemi ilə əziyyət çəkərsə, bədənin maye itirməsi, qanın qatılaşmasına gətirib çıxarır. Bundan başqa, qanın qatılaşırsa, qanın damarlarda hərəkət sürəti çətinləşir. Belə insanlar baş ağrısından, halsızlıqdan, ürək döyüntü kimi digər simptomlardan da əziyyət çəkə bilirlər. Ona görə, əgər bağırsağında kolit olan, xüsusilə xoralı kolit olan insanlar varsa, yay mövsümündə bu qidalama rejiminə diqqət etməlidirlər. Çünki onlar bəzi meyvələri yiyə bilmirlər, xoralı kolitdən söhbət gedir, yəni qanlı ishal tez-tez müşahidə olunan insanlardan söhbət gedir. Onlar, məsələn, bir çox meyvələr var ki, o meyvələr həmin bağırsaq fəaliyyətini poza bilirlər, bu bir. İkinci, onlar müxtəlif qidaları, qazlı suları çox istifadə edə bilmədilər. Çünki bu ishal problemini artırır. Yəni, yay ərzində insan həm tərlə maye itirib, həm ishalla maye itirirsə, bu da ciddi problemlərin yaranmasına gətirib çıxara bilir. Çox sağ olun, həkim. Mən istərdim bizim dəyərli gözəl xanımız, Könül xanıma da belə bir sual verim. Könül, bax, siz də məclislərdə olursunuz, tədbirlərdə olursunuz, vaxtı-vaxtında qida qəbul etmirsiniz. Ümumiyyətlə, özünüzlə bağlı həkimə müraciət edirsinizmi? Və yaxud ki, hər hansı bir mədə problemim varmı? Yox, çox şükür Allah, yəni mədə problemim yoxdur. Amma mən belə deyərdim, özümə baxan insanam, Rama xanım. Yəni, hər 6 aydan bir, vaxtım olmayanda, bir ildən bir, yəni gedib check-up oluram, yoxlanıram. Birdən nəsə problemim olar. Qaldı yeməyə, mən vaxtla yeyirəm, rejimlə. Rejimlə. Düzdür, yatmağım, gecə yatıram, yuxu rejimim biraz zəifdir. Onu bilirəm 100%. Hə, işlərimlə bağlı, yəni vaxtı-vaxtında yata bilmirəm, amma yeməyi amma vaxtı-vaxtında yeyirəm. Bax, əsas odur, həm formada qalır insan. Bəli. Yeməyə vaxtında yemək lazımdır. Bəzi insanlarda çox səhv fikirlər var. Məsələn, səhər yeməyini yemirlər, gün orta yeməyini yemirlər, bir dəfə axşam çox qida qəbul edirlər ki, bu da orqanizmin həddindən artıq zərbə vurur. Çünki orqanizm də axşam saatlarında mədənin, bağırsağın, mədəaltı vəzinin, digər orqanların fəaliyyətində də müəyyən dərəcədə zəifləmə yaranır ki, onlar elə bir az istirahət rejimində olurlar. Bu dövrdə mədəni yüklədikdə, bağırsağı yüklədikdə, yaxud ödü, mədəaltı və şirələrini yüklədikdə, Yəni, insan bu zaman köpdən, qəbizlikdən, həddindən artıq köpmədən, ürək bulanma kimi əlamətlərdən, bəzən yeməyi yaxşı həzm eləyə bilmədiyinə görə qusma kimi problemlərdən əziyyət çəkirlər. Ona görə də məsləhət görərdim ki, insanlar səhər yeməyini normal yesinlər, ən vacib səhər yeməyini yeməkdir və gün orta yeməyini yesinlər və axşam yüngül qidalarla qidalasınlar. Ola bilər ki, tərəvə salatları, meyvə belə şeylərlə qidalansalar daha yaxşı olar axşam saatlarında. Bu, həmin çəkinin normal saxlanması. Həm də mədə-bağırsağın fəaliyyətinin tam normal işləməsini tənzimləyir. Çox gözəl həkim, yəni sualımızı cavablandırdınız, amma bir çox insanlar var ki, mədədəki o şiddətli ağrılardan danışırlar ki, yəni bunun səbəbini istərdik biz bilək, mədə ağrısından əziyyət çəkən bir tamaşaçımız yazıb və sizi salamladı. Çox sağ olun. Cəlabatdan bir tamaşaçımız və bir Samirə xanım, alo deyək. Alo, sabahınız xeyir olsun. Zəhmət olun, mələyikim. Sağ
Salam, sabahınız. Necəsiz, sizə qurban olum mən. Salam əleyküm. Çox sağ olun, təşəkkür edirik. Xacım. Buyurun, eşidirik sizə. Alo. Bəli, bəli, buyurun, xəttəsiz. Eşidirik. Eşidirik biz sizi, deyin. Sizə qurban olum mən, hanımlar. Çox sağ olun. Allah sizə sağ can versin. Sağ olun. Mənim sizə salamlayıram, sabahınız xeyir olsun. Çox sağ olun sizinlə birlikdə. Doktor, sənə qurban olum mən, hanınızdan baxım, siz mənim bacılarımsınız. Çox sağ olun. Çok mən sağ özüm Bakılı Banasıyam, Cəllabat rayonunda oluram, Cəllabatda oluram. Mənim mədəmdə şikayətim var. Buyurun. Mən nə yeyirəmsə, mədəm turşuluğu çoxalır. Turşuluğu çoxalandan sonra, heç 10 dəqiqə çəkmir, mədəm turşulandan sonra mən onu başlayıram, qaytarıram. Aha. Çox sağ olun, diqqətlə dinləyin, deyirəm. Mədə turşuluğu yüksək olan insanlarda və bir çox səbəblərdən yarana bilər. Yəni, onu həkim yoxluyur. Mədə turşuluğu nə ilə bağlı yüksəlir? Helikobakteriya ilə bağlı yüksəlir, yaxud mədənin hər hansı bir funksiyasının pozulması ilə bağlı yüksəlir. Mədə turşuluğu yüksəldikdə qəsədə refleks yaranır. Mədə turşuluğunu yemək borcuna refleks müşahidə olunur. Çünki uzun müddət mədə turşuluğu yüksək olubsa sizdə, o mədə və yemək borcu arasında olan xüsusi sfinkter zədələnir. O sfinkter zədələndiyinə görə sizin o mədə turşunuz refleks edir yemək borunuza və o da yemək borusunu qıcıqlandırır. Refleks nəticəsində xəstədə tez-tez ürək bulanma və qusma əlamətləri müşahidə olunur. Bilmirəm neçə yaşınız var, amma xahiş eləyərdim, müraciət edərdiniz Milana Hospitala. Yəni, mən orada sizi müxtəlif üsullar var bizdə, müxtəlif müayinə metodikaları var. Orada yoxlayaraq və probleminizi həll edək. Çünki mədə turşunun yüksəlməsinə gedən mədə xəstəlikləri çox ciddidir və onlar gələcəkdə mədə xorası, mədə xərçəngi və digər ciddi problemlərin yaranmasına gətirib çıxarır. Çox gözəl. Təşəkkür edirəm sualınıza görə, əziz tamaşaçımız. Və bir şey də qeyd edim ki, ekranda nömrəmizi görürsünüz. Bu sabah proqramın adına da müraciət etsəniz, endirimlə müalicə və müayinə oluna bilərsiniz. Və bir şey də qeyd edim ki, yəni mədədə turşuluq varsa, inanın, bu, əgər vaxtında üstünə düşməsəniz, bu xərçəng xəstəliyinə çevrilir. Bəli, mədə civarını yeyərək selikli qişada ciddi zədələr yaradır ki, bu da gələcəkdə ağır fəsadların, onkoloji xəstəliklərin yaranması üçün başlanğıc bir devir hesab olunur. Bəli, ona görə də biz necədir, həkim, bax, birində bir, məsələn, deyir, turşuluq var da, digəri türkə çarə deyir. Məsəl üçün, mən bunu şahidi olduğum üçün söylüyürəm, bir dəfə biri malicə eləyib, özündə yaxşı olub. Bağa yarpağını əzdim, çəkdim bunu, içdim suyunu ac qarına, çox yaxşı oldu. Digər nə deyib? Sən demə, bunda açıq yaranmış. Açıq mədə və o yaran biraz da açıb, biraz da açıb, artıq onkoloji xəstəyi çevir, bütün bağırsağına yayılıb. Ona görə də mən deyirəm ki, onu, bax, onu yalançı məlumatlar verilməsin. Bax, Xuraman xanım, onu demək istəyirdim, həmişə deyirəm, hər dəfə çıxışlarımda biz təbii maddələrlə heç vaxt əksinə getmirik. Təbii maddələr çox yaxşıdır, çox dərmanla da üstün üstündür, effekti də çox gözəldir. Ancaq insan orqanizmləri bir-birindən fərqlənir, fərdidirlər. Bir insanın mədəsində müsbət təsir edən hər hansı bir təbii vasitə digər insanda müəyyən problemlərin törənməsinə gətirib çıxara bilir. Yəni bunları mütləq mədəni yoxladıb həkim nəzarətində altında etmək lazımdır. Bu da həkim məsləhəti ilə, həkim məsləhətsiz olmaz. Və yaxud da ki, son zamanlar bir şeyin şahidi olmuşam. Biri həkimi, yəni resept yazır, həkim belə dərmanları yazır, özünü çox yaxşı hiss edir. Bilmirəm, bunda bəlkə helibakter var, bəlkə refluks var, bəlkə mədəsində elə bir xora var, atipik hüceyri var, heç nədə məlumatlı deyil. Deyir, mən bunu aldım, malicə oldum və digər, sənə də bundan malicə oldum. Bu düzgündür, həkim? Yox, onu heç düzgün qiymətləndirmirəm. Yəni, məsələn, hər bir insan fərdi şikayətləri var və o fərdi şikayətlərə uyğun olaraq da həkim ona malicə kursu təyin edilir. Yəni, o bir insanın reseptinin digər insanı istifadə etməsinə qarşı çıxıran bu bir. İkincidə, bax, məsələn, bu yaxınlarda mənə aptekdən zəng eləyiblər. Mən bir xəstəyə bir il bundan qabaq resept yazmışam. O xəstə bir il bundan qabaq o resepti eləyir, çox müsbət effekt alırdı. İndi üstündən bir il keçir, təzən həmin resepti aparıb aptekə, aptekdən deyir ki, bu dərmanları almaq istəyirik, orada nəsə bir şeyi oxuya bilmirdilər və mənə zəng eləmişlər. Həqiqətən mən çox narahat oldum, ciddi narahat oldum. Nəyə görə? Məsələn, bir il bundan qabaq xəstədə o problem var, ona qarşı yazılmışdı müalicə. Amma bir ildə üstündən keçib, bəzən biraz artıq keçir, həmin reseptdən yenə istifadə etməyə həqiqətən müəyyən təhlükə törədə bilər. Çünki bilmirəm, axı bir ildən bir müddətində orada hansı bir problem yaranır. Ona görə xəstələrimizdən xahiş edirik, diqqətli olsunlar. Həkim yazdığı resepti bir dəfə istifadə etdi
etmişsə, ikinci dəfə 2 aydan, 3 aydan, 5 aydan sonra nə probleminiz varsa, təkrar o reseptdən öz başına istifadə edə bilməzsiniz. Ola bilər ki, o reseptdəki dərman 6 aydan sizə əks təsir göstərə bilər. Bəli. Çox düzgün vurğuladınız və inanıram ki, bu fikrinizdən sonra tamaşaçılarımız da əgər bu səhvi ediblərsə, bir də təkrarlanmayacaqlar. Mən sizin razıyam və mən də şahid olmuşam. Bəli. Tamaşaçımız var xəttdə. Sumqayıtdan Elmirə xanım bizi salamlayır. Sabahınız xeyir olsun. Buyurun, xəttəsiz. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Həkimə sualım var, salam. Buyurun. Buyurun. Doktor, bu dilimin üstündə yara əmələ gəlir, tez-tez olur özdə. Altına qan yığılır. Bəli. 3 gündən sonra o qan başlayır, sonra 3 günə tavalır. Çox sağ olun, təşəkkür edirəm sualınıza görə. Birinci diqqət etmək lazımdır, dilin üzərində əmələ gələn yaralar nə ilə bağlı olur? Ağız boşluğunda olan hər hansı bir problemdən yarana bilir. Yəni, bunu araşdırmaq lazım. İkinci, əgər qanda herpes virusu varsa, onunla bağlı olaraq stomatit tipli yaraların ağız boşluğunda əmələ gəlməsi mümkündür. Və bir də yüksək mədə turşuluğu olan insanlarda mədə turşuluğun refleks eləyərək yemək borusundan yuxarı hissələrə qalxması ağız boşluğunda da müəyyən xoraların törənməsinə gətirib çıxarır. Ona görə, anam, yəni buradan ancaq sizi məlumatlandıra bilərim. Əgər o probleminiz varsa, yəni o biraz ciddi problemdir. Nəyə görə ciddi problemdir? Həmin qida qəbul etməyə maneçilik törədir. Bəzi qida məhsullarını qəbul edə bilmirsiniz, çünki ağızda dilin üzərində yanma, göynəmək kimi əlamətlər yaranır və ola bilər ki, o ciddi bir xəstəliyə siqnal kimi özünü göstərsin. Ona görə yoxlanmanız daha vacibdir. Mütləq müraciət edin, biz sizin fikrinizlə razılaşaraq, baxarıq. Çox gözəl. Həkimimizlə əlaqə saxlamaq istəyirsinizsə, yəni efirdə canlı-canlı, bizim ekranda nömrəmizi görürsünüz, 055-430-33-57 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Yəni, suallarınızı deyin, həkimimiz efirdə cavablandıracaq. Çünki bugün çox insanlarımız var ki, mədədən, yəni mədə xorasından, mədə problemi yaşayırlar. Yəni, aldığımız rəsmi məlumata görə bugün 80% insan ümumiyyətlə mədəsindən əziyyət çəkir. Və əvvəllər biz deyirdik uşaqlarda, böyüklərdə, amma indi uşaqlar da əziyyət çəkirlər. Uşaqlar da əziyyət çəkirlər, çünki uşaqların əziyyət çəkmə səbəbi nədən ibarətdir? İndi uşaqlar ev yeməklərindən çox qidalanma rejimini ciddi pozurlar. Yəni, küçədə olan yeməklərə, məsələn, cipsi, duzlu uşaqlar üçün xüsusi məhsullar var. Yəni, onlardan istifadə edirlər, qazlı soqulardan uşaqlara çox verirlər. Yəni, əslində qalsa valideynlər vermək istəmər. Yəni, uşaqlarda biraz indi kapriz var. Uşaqlar kolada, fantada belə məhsulları çox sevirlər. Amma yay mövsümündə onlar çox mənfi təsirli. Nəyə görə? Çünki qazlı suyu uşaq içir. Yəni, təkcə bu suyu içib dayanmır. Uşaq meyvə yeyir, başqa bir şey yeyir. Yəni, onlar da bir-birinə qarpız yeyir. Onlar hamısı bir-birinə mədənin daxilində reaksiya girir və müəyyən bir zaman keçdiyinsə, bir saatdən, saat yarımdan sonra uşaqda ürək bulanma, qusma və mədədə ağrılar başlayır. Çox gözəl, çox sağ olun. Xəttə tamaşaçımız var. Ağsudan İntiqam müəllim. Alo. Sabahınız xeyir olsun. Buyurun, eşidirik sizi. Sabahınız xeyir olsun. Nə tərsiniz? Təşəkkür edirik, çox sağ olun. Xanım, bir şeydən ötürü sizə narahat elədim. Həkimə sualım var. Bu, mən atamın elə bir ki, mədəsində elə bir ki, qıda borusunun ağzında deyir, yırtıq var. Sualınızı cavablandırım. Əslində, bunu xəstələr çox səhv fikirlə başa düşürlər. Yəsən, diafragma yırtığı deyilir. Bəzi xəstələr bizə belə müraciət edilir. Mədəmdə yırtıq var. Əlbəttə, mədədə yırtıq ola bilməz. Özünüz başa düşün ki, mədədə yırtıq olarsa, mədə mötəviyyatı qaran boşluğuna tökülə bilər. Bu, diafragmanın qida borusu dəliyi var ki, mədə o dəlikdən aşağıda yerləşməlidir. Yemək borusu yuxarıda yerləşməlidir. Mədə turşuluğu yüksək olan insanlarda, tez-tez refleks problemi ilə üzləşən insanlarda mədə mədənin girəcək hissəsi həmən dəlikdən yuxarı qalxır ki, buna diafragma yırtığı deyilən bir problem kimi adlandırırlar. Bu da məsələn nə əlamətlər verə bilər? Xəstələrdə döş sümüyünün arxasında ağrı verir, yanma göynəmə verir, ağrıların kürəyə vurması kimi. Bəli, kürəyə vuran ağrılar verir. Məsələn, bəzən xəstələr deyir ki, mən qulunc olmuşam. Belə bir problem kimi onu qiymətləndirirlər. Yəni, bu problemlər müşahidə oluna bilər. Əslində, onu çox xırda formalarda olduqda mədə müalicəsi ilə mədə
üzrə aparılan müalicələrdən sonra bu problem sakitləşə bilir. Əgər o çox ciddi bir hal alarsa, onda yəni xəstələr cərrahi əməliyyata müraciət edirlər. Yəni düzgün müalicə alınmasa artıq onda həkimlərimizin məsləhəti ilə cərrahiyə, yəni əməliyyat olunacaqlar. Ona görə də vaxtında həkimlərimizə müraciət etmək lazımdır. Bir xanım yazıb ki, mən əsəbi olanda yəqin ki, mədə nevrozu deyirlər də, mədəmdən piriz tutur və şiddətli ağrılar baş verir. Məsələn, o fikirlə də fikir haqqında da öz rəyimi bildirmək istəyirəm. Yəni bəzi insanlar psixoloji durumları normal deyildir. Yəni əsəbidirlər, səbirsizlər, nevrozları var, panik atakları var, depressiya var. Yəni müəyyən dərəcədə psixoloji pozuntuları var ki, bu insanlar böyük bir əksəriyyəti mədə və bağırsaq sisteminə əziyyət çəkirlər. Yəni mədə ağrılarından əziyyət çəkirlər. Deyir ki, yediyim hər bir şeyi qaytarım, yediyim hər. Əgər belə xəstələri bir gastroskopik müayinədən keçirilir və yaxud xəstə bizə müraciət edirdi, gastroskopik müayinənin nəticəsini gətirir. Baxırıq ki, xəstədən mədəsində nə xora yoxdur, heç bir eroziya yoxdur, sadəcə ona yazır səhti qastrit. Yəni səhti qastrit varsa, bu xəstədə ciddi bu problemi törədə bilməz. Yəni, bu nevroloji problemdir. Çünki bu zaman nevroloji xəstələrdə azan sinirinin fəaliyyətinin yüksəlməsi və nevroloji olaraq mədədə yaranan ağrılar və qusma əlamətləri müşahidə olunur. Müşahidə olunur. Çox sağ olun. Xəttə tamaşaçımız var Cəlilabaddan. Alo deyək. Xəttdən ayrıldı, eybi yoxdur. Növbəti dəfə cəhd edər və mövzu ilə bağlı fikirlərini alarıq. İcazənizlə sponsorumuza təşəkkürümü bildirim. Əzizlərimiz, əziz izləyicilərimiz, verilişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Bugün biz mədə problemindən danışırıq. Mədədə olan xoralardan, qastritdən, bəzən mədədə qıcqırma, halsızlıq yaranır, mədə nevrozundan əziyyət çəkənlər var. Ümumiyyətlə, əlamətlərini artıq bir çox izləyicimiz söylədi. Hansı əlamətlər varsa artıq vaxtında biz həkimimizə getməli. Çünki bugün yəni onkoloji əziyyət çəkənlərin əksəriyyətində mədədə olan problemlərdəndir. Yəni biz bunu rəsmi məlumata görə söyləyirik. Ona görə də vaxtında həkimə getmirik və özümüz müalicələr alırıq. Ona görə də indi isə keçirik reklama, daha sonra buradayıq. Bax belə proqramımız davam edir. Xəttə tamaşaçımız var. Alo deyirəm. Alo. Alo. Bəli, sabahınız xeyir, buyurun. Sabahınız xeyir, hər vaxtınız xeyir olsun. Sizi xoş gördük. Efir vasitəsilə sizə öz təşəkkürümü bildirirəm, həkimə də, sənə də. Çox sağ olun. Çox sağ olun. Mən də Cəlilabad rayonundan da sizdən danışacağam. Məndə mədəaltı vəzi var. O vəz məndə ağzımda tuşluq əmələ gətirir. Dərman atıram, mezim atıram, ancaq təsiri olmur. Ona mən nə eləməliyəm? Aha. Anam, mədəaltı vəz belə ciddi orqandır, yəni mədəaltı vəz turşuluq vermir. Turşuluq verən mədənizdir. Ola bilər ki, mədəaltı vəzinlə bağlı mədənizə də ciddi probleminiz var. Əgər o probleminiz varsa, müraciət edin ki, vaxtında probleminizi, yaşınız da var. Yəni, yaş problemi elədir ki, biraz yaş irəliyə doğru geçəcək, o mədə vəzlərinin fəaliyyəti biraz zəifləyir. Əgər o turşuluq problemi varsa, o mədənizə ciddi problem törədə bilər. Yəni, bağlı. İmmunitet aşağı olması, fəaliyyət aşağı olması biraz bununla bağlı ciddi fəaliyyət mədə fəaliyyətini poza bilər. Ona görə müraciət edin. Biz sizə bir kurs müalicə yazaraq daha yaxşı effekt əldə edərsiniz. Çünki turşuluq olsa uzun müddət sonra problem yarada bilir. Təşəkkür edirəm tamaşaçımız üçün və zəngimiz var. Alo. Beyləqandan bizim tamaşaçımız var, Beyləqan rayonundan eşidirik. Alo deyək. Alo, sabahınız xeyir olsun. Beyləqandan. Buyurun. Beyləqandan əlifdədir. Buyurun, sabahınız xeyir. Mənim 40 il bundan qabaq mədəmdə bax, o dediyiniz kimi mədəm həyli idi. Həyli idi. O, malicə olundu, tamam qutardı, bütün qutardı, heç sadım yoxdur. 40 ildi, 40 ildi, omel dərman atıyorum, 40 ildi. Dərman, yəni ağrı kəsicilərlə. Mədənizə ağrı varsa mütləq müraciət etməyiniz. Heç sad yoxdur, heç sad yoxdur. Mədənizi yoxluyublar endoskopik mayinə ilə? Yox, ağrı yoxdur, həkim. Mədədə ağrı, heç bir şey. Heç bir şey yoxdur, amma həkimin 40 il bundan qabaq bana tapşırığı oldu ki, omel. Heç nə, heç bir şey yoxdur, sən nə var bu? Tapşırığı nə oldu ki, bilmədik.
Ha, yəqin ki, həkim tapşırıb ki, özünüzü nəzarət edin. Ola bilər ki, mədəsində xora olsun, ola bilsin ki, eroziya olsun. Yəni, həkim ona tapşırıq verib ki, tez-tez yoxlanmaq və müəyyən qidalanma rejiminə diqqət əməl etmək lazımdır. Mütləq, mütləq və biz növbəti bir ifaya keçid alaq Könül xanımın ifasını işte. Könül xan, buyurun. Baxıb ağlaram, şəklini ürəyimdə büküb saxlaram.
hele hardasa yollarına gizli git bakıp ağlara şeklini yüreğimde büküp saklara gece gündüz deriz ki coşup çağlara yarın söyle hardasa. Ay seni ay sen Könül. Çok sağ olun. Bu ifanla da yani hakikaten bizi sevdirirsen, sevindirdi. Niyə görə? Çünki çox insanlar da bunu sevdi. Sənin yəni təqdim mahnında. Bəli, bu mahnıyla laf çox sevdilər, tanıdılar. Sevdilər və yenidən tanıdılar, yenidən dedilər ki, doğrudan da gözəl ifadı. Minnətdaram sənə, Könül. Allah sənə həmişə uğurlarını bol eləsin. Amin. Biz də sevə-sevə baxaq, sevinək. Sizin çok kimi gənclərə Allah var eləsin. Xətta deməli, tamaşaçımız SMS yazıb. Qonaqlarımıza salamladılar və salam hər birinizə, gözəl Xuraman xanım, sizi, vəfa həkimi Könül xanımı salamlayıram. Allah millətimizi qorusun, bugün də gözəlsiniz, sizi çox sevirəm. Xuraman xanım ürəkdir, Könül xanım candır, vəfa xanım vəfadır, vəfalıdır. Çox sağ olun, təşəkkür edirəm Sevinç xanım gözəl sözlərinizə görə. Sevinç xanım özü həkimdir, yazmış, yazıb və biz də sizi sevirik, bizi sevənləri hər birinə təşəkkür edirik. Əzizlərimiz, təbii ki, bilirsiniz ki, Milan Hospitalda, yəni Azərbaycanda yeganə Milan Hospitalda ən yüksək avadanlıqlarla təchiz olunmuş cihazlar var. Və bunlardan biri də robot test aparatı ki, dəqiq check-up edir, müalicə, müayinə etmək mümkündür. İndi yay fəslində hər kəs istəyir ki, kilolardan azad olunsun. Təbii ki, kilo olan insanlar bilirlər ki, diz oynaq problemlərinin əksəriyyəti də əziyyət çəkənlərin çoxu biraz çəkisi çox olanlardır. Çünki çəki çox olanda dizdə də problemlər yaranır. Və məsəl üçün bugün çox insanlar var ki, diz ağrılarından əziyyət çəkirlər. Niyə? Çünki dizdə o hansı ki bir maye var ki, o dizi hərəkətə gətirir. O maye olmadıqda sümük başlayır yeməyə. Və başlayırlar əziyyət çəkməyə. Artıq iynələrlə müalicə olunurlar. Müəyyən, yəni həkimlər məsləhəti ilə, amma İnanın Milan Hospitalda məhz bunu peşəkar həkimi var ki, yəni bunu da müalicə edir. Sevinç xanım Kərimova bunu hamı tanıyır və mənim də anam uzun illərdə əziyyət çəkirdi. 8 il bunun əziyyətini çəkdi. İndi şükürlər olsun ki, anam sanki o qədər rahat yeriyir. Ona görə də bax bununla bağlı tamaşaçılarımızın əksəriyyəti sual yazıb. Gedirsiniz Milan Hospitala. Öncə robot test aparatı check-up olunur, sonra həkimlərimizin məsləhəti ilə müalicə alacaqsınız. Və bundan əlavə bu gün skalyoz kifozdan əziyyət çəkənlər, mədə xorasından əziyyət çəkənlər təbii ki, hər birimiz bilməliyik, mədədə yaranan hər bir problem, cüzi bir problem xərçəng xəstəliyinə gətirib çıxarır. Bugün yəni Milan Hospitalda çalışan həkimlərimiz sizi sağlamlığınıza qovuşması üçün inanın ki, əllərindən gələn edirlər. Niyə? Çünki tez bir zamanda sağalasınız. Və robot test aparatında, hətta bizim daxili orqanlarımızda elə bir xəstəliklər var ki, biz onunla xəbərimiz yoxdur. Hətta inanın ki, məsəl üçün, ultrasəs müayinəsi zamanı göstərə bilməyən, yəni bizim daxili orqanlarımızdakı xəstəliklər haqqında məlumatı olmayan da, amma robot test aparatı bizə məlumat verir. Məsəl üçün, hansı bir xəstəlik bizi yarana bilir? Atifik hüceyrədən danışım ki, gələcəkdə biz nə qədər analiz versəniz, yəni ultrasəs müayinəsi zamanında və yaxud da ki, müəyyən çekablarda onu göstərmir. Amma robot test inanın atipik hüceyrə hansı ki xərçəng xəstəliyi yarana bilər və siqnal verir. Onu rənglərlə sizə məlumat verəcək ki, tez bir zamanda müalicə olunasınız ki, o xəstəlikdən azad olasın. Yəni möcüzəvi bir cihazdır robot test aparatı. Ona görə də vaxtında gedirsiniz və bu sabah proqramının adından müraciət edən hər bir izləyicimiz endirimlə müalicə olunacaqlar və bunu da mən sizə məsləhət görürəm ki, vaxtında gedin. Çünki yay fəslidir. Yəni yay fəslində də bir çox insanlarımız qida rasionunu qarışdırırlar və mədədə çox problemlər yaşayırıq. Bir daha söyləyirəm ki, mədədə yaranan qastritdir, polipdir, nə bilim, refluks xəstəliyidir, helibakterdir. Bunlar vaxtında müalicə eləməsəz, inanın ki, yəni çox ağır fəsadlar yaşaya bilərsiniz. Tamaşaçılarımızdan çoxu suallar yazıblar ki, mədədə sizi görən kimi deyirlər ki, mədəni o qədər gözəl, mükəmməl müalicə edir ki, hətta yəni bir neçə elə insan var ki, məsəl aylarla deyir, gəl müalicə eləyəcəm. Amma vəfa həkimi İmişlidən, Gəncədən bir tamaşaçımız yazıb ki, vəfa həkimin yanına biz getdik, bir müalicə ilə özümüzü çox rahat hiss edir, amma deyib ki, ardıcıllığımızı pozmuruq. Və qida rasionu mütləqdir. Bir şey də dedim ki, vəfa həkimi, bax siz müalicə edirsiniz, düzdür. Amma stasionar
insanlar olaraq xəstəxanada yatmayanda düzgün getməyəcək. Sonra deyirlər ki, mən müalicə aldım, faydasını görmədim. Niyə? Çünki biz sizin məsləhətiniz olanda həm orada qidalanma, pəhrizlə də evdə gedirik yağlı, duzlu, nə gəldi yeri və burdan da dərman atırıq. Onun necə faydası ola bilər? Onu demək istəyirdim. Yəni biz bu gün stasionarda xüsusi belə formada yatış var. Yəni insanlar Aha. gəlirlər müraciət etdikdə. Məsələn, o insanları biz stasionara qəbul edirik ki, onlar təkcə mədə xəstəsi deyildilər. Şəkəri var, təzyiqi var, oynaqlarında problem var, onurğasında problem var. Yəni ciddi bir qrup xəstəlikləri var. Məsələn, kreatinin yüksəkdir, böyrək fəaliyyət pozulur, CD kaçırma problemi var. Yəni belə xəstələr kompleks müalicə alanda daha yaxşı effekt verir. Çünki belə xəstə məsələn, əgər bir mədəsinə müraciət edirsə, onun mədəsinə doğru müalicə yazıb, yəni evə göndərmək olar. Ancaq bu problemlər elə xəstə var 200 təzyiq ilə gəlir. 180, 200, 220-yə qədər təzyiqi qalxır və bu hər zaman insultla üzləşə biləcək bir xəstəlikdir. Yəni belə xəstələrin üzərində biz öz gözümüzün qarşısında işləmək üçün o xəstələri bir həftə 10 gün müddətinə stasionar şəraitdə yatırdırıq və o xəstəyə kompleks müalicə edir. Həm təzyiqinə görə, həm şəkərinə görə, onurğasına görə, mədəsinə görə, bağırsağına görə, böyrəyinə görə və bütün sisteminə kompleks şəkildə. Bəli, və tez bir zamanda daha şəfa tapır. 7 gün 10 gündür, eləmi? Bəli, 10 gündür. 7-10 gün artıq tam sağalıb evinə dönə bilər. Xəttə tamaşaçımız var. Alo deyirəm. Alo. Aha, tamaşaçımız xəttdən ayrıldı. 055-430-3357 nömrəsi əlaqə saxlaya bilərsiniz. Həkimimizə hər hansı bir sualınız olsa, yəni deyin, biz efir vasitəsi suallarınızı cavablandıracaq və bir daha söyləyirəm ki, bu cür probleminiz varsa, yəni bu sabah proqramının adına Milan Hospitala müraciət etsəz, endirimlə müalicə oluna bilərsiniz. 055-430-3357 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Odur ki, zəng vurun, bizə İstəyirdim biraz deyim robot test aparatı haqqında. Həqiqətən robot test aparatı çox gözəl, yüksək səviyyəli müayinə və müalicə aparatıdır. Məsələn, xəstə müraciət etdikdə, həqiqətən, məsələn, xəstə müraciət edir mənə, deyir ki, doktor, mən robot testdən keçirmək istəyirəm. Mən heç bir anamnez toplamıram xəstədə, göndərirəm, robot test aparatı müayinəsindən keçir, gəlir və xəstəyə o zamana qədər də heç bir sual vermirəm və xəstənin orada orqanizm haqqında nə məlumat verilir, o məlumatı mən bir-bir izah edirəm. Və sonra xəstəyə deyirəm, əlavə sualınız var. Həqiqətən heç bir əlavə sualları olmur. Çünki onların orqanizm ilə gedən bütün problemləri orada dəqiqliklə robot test aparatı göstərir. Və biz onun əsasında bu xəstə gələcəkdə hansı xəstəliklərdən əziyyət çəkə bilər, bu xəstənin hansı analizlərə ehtiyacı var, bu xəstənin çəkisi nə qədər normadan artıqdır, yağ kütləsi nə qədər normadan artıqdır və hər bir hormonal balansın vəziyyəti necədir, sinir sisteminin vəziyyət necədir, hamısı haqqında tam məlumat alırıq. Və bu tam məlumat aldıqdan sonra bu insanlar bizdə kompleks müalicə alırlar. Yəni, bayaq dediyim kimi, stasionar şəraitdə də müalicə ala bilirlər, evlərində qalıb gəlib getməklə də xüsusi aparatlarla müalicə alırlar. Aparatura müalicəsi dedikdə, yəni diqqət etmək lazım. Bu da təkcə fizioterapiyadan söhbət getmir. Fizioterapiya ilə yanaşı çoxlu müalicə aparatları vardır ki, onlar onurğa üzərində də işləyir, beyin üzərində də işləyir, mədə üzərində, bağırsaq üzərində, böyrək üzərində kompleks şəkildə biz orqanizm üzərində check-up işləyirik ki, bu nəticəni müsbət almaq mümkün olur. Çox gözəl. Xəttə tamaşaçımız var Göyçaydan. Alo deyirik. Alo. Sabahınız xeyir olsun. Alo. Bəli, sabahınız xeyir. Buyurun. Salam, həkim, salam. Əleyki salam, çox sağ olun. Həkim, mənim mədəmdə ağrılar var. Çoxdan var, elə bir uzantı da var idi qabaqlar deyirlər. İndi də o biraz möhkəm ağrı verir. Mədənizə bir də təkrar deyin, zəhmət olmaz. Nədir? Mədənizə ağrılar var? Hada olur. Elə bir dərman var, atıram. O dərman atandan sonra olur mu? Dərmanın adını bilmirəm. Yadından çıxır. Hə. Yəni siz o dərmanı daimi qəbul edə bilməzsiniz. Birinci mədədəki ağrının səbəbi araşdırılmalıdır. Yəni qastritdir, polipdir, bunlar olduqda onlar çox ağrı vermirlər. Yəni ağrı verən bir problem varsa mədədə, deməli mədədə eroziya, xora və digər bir problemlər ola bilər ki, onlar qida qəbuluna müəyyən saatlarda ağrı törədirlər. Ona görə yəni öz başına dərman atmayın uzun müddət. Çünki dərman özü də mədənin zədələnməsinə gətirib çıxarır. Müraciət edin bir dəfə yoxlayaq, müalicə kursu təyin eləyək ki, siz bu müalicə ilə öz effektinizi görəsiniz.
Bəli, çox sağ olun. Xəttə tamaşaçımız, yəni sualınıza görə minnətdaram və bir şey də qeyd edim ki, əziz tamaşaçılarımız, nömrələrimizi bir daha xatırladıram. 055 430 33 57 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hər hansı bir sözünüz, sualınız varsa, yəni həkimimizə mövzu ilə bağlı o suallarınızı verin, biz efir vasitəsilə cavablandıracağıq. Həkim, bax, bir çox insanlarımız var ki, bax, bugünkü gündə ən çox, yəni biz mədədən danışdıq, ürək bulanmadan danışdıq mədədə. Səhər-səhər yazıb var ki, biz qida rasionu haqqında istərdik ki, həkimimiz məsləhət görsün ki, hansı qidalardan istifadə edək ki, mədəmizdə ağrılar baş verməsin. Yəni yağlı, bəli. Səhər-səhər əgər xəstənin mədəsi ilə bağlı problemi varsa, müalicə alırsa, yəni mədə qoruyucu dərmanı səhər-səhər aç qarnı içə bilər. Bu bir. Bəzi xəstələr var ki, əksəriyyəti, məsələn, təzyiq dərmanıdır, şəkər dərmanıdır, bunu aç qarnı içirlər. Yəni, bunu yeməkdən sonra da içmək olar. Çünki aç qarnı içəndə istər-istəməz boş mədəyə mənfi təsir göstərir. Bir də səhər-səhər qidalanma düzgün olmalıdır. Yumurta yeyə bilərlər, yağla pendir yeyə bilərlər, xama yeyə bilərlər, tvaroq şor deyilir. Yəni, bu məhsullardan istifadə edə bilərlər. Yəni, hər bir məhsuldan istifadə etmək mümkündür. Bunları istifadə edə bilərsiniz, yeyə bilərsiniz, əgər mədəniz sağlamdırsa. Yəni, sağlam deyilsə, bəzi qidaları götürür. Elə xəstələr var, gerkulesinlə hazırlanmış, bəziləri düyü unundan hazırlanmış, bəziləri manlı, elə bir məhsullardan da, yəni qida məhsullarından istifadə edib səhər-səhər qidalana bilərlər. Çox gözəl, təşəkkür edirəm. Amma çox insan var ki, səhər-səhər deyir ki, yəni çəkidən azad olmaq istəyən insanlarımız var ki, deyilir ki, səhər-səhər qida qəbul etmirik, özümüzü çox rahat hiss edir. Amma elə insan var ki, məsələn, deyir ki, mən səhər-səhər qida qəbul edəndə özümü çox narahat və axır hiss edirəm. Sanki çəkimizdə çəki gəlib. Yox, səhər-səhər qidalanma heç vaxt çəki üstünə çəki gətirə bilməz. Əksinə, səhər-səhər qidalanma, çəki üstünə çəki gətirə bilən qidalanma rejimi ancaq axşam saatlarıdır. Günorta da əgər normal qidalanırsa, o çəkin üstünə çəki gətirə bilməz, bu bir. İkinci, əgər çörək məhsullarından, xəmir məhsullarından, şirin şeylərdən, yəni şirin şirniyyatlardan həddindən artıq insanlar istifadə edirlərsə, o qazlı sulardan çox istifadə edilərsə, müxtəlif şirələrdən istifadə edilərsə, yəni karbohidrat tərkibli məhsullar çəkinin artımına təkan verirlər. Ancaq səhər-səhər normal qidalanma heç vaxt çəki artıqlığı gətirə bilməz. Mən həmişə deyiləm, çıxışlarımda bu fikirlə heç razılaşmıram ki, səhər-səhər mədənin aç qarına boş qalması və gün ortaya qədər bu mədənin şirəsinin və turşusunun mədə divarının zədələməsi mümkündür. Gətirib çıxarır. Çox gözəl. Təşəkkür edirəm. Sualımızı cavablandırdınız. Yardımlı tamaşaçımız var. Alo deyək. Alo. Alo. Bəli, sabahınız xeyir olsun. Qalın cavab deyək, Kuraman xanım. Sabahınız xeyir. Doktor, mən baş xakirəm, doktorla danışım. Onu eşitirəm sizi. Doktor, salam, sabahınız xeyir olsun. Xeyir, sabahınız xeyir, gözəl xanım. Doktor, bəydi. Mən yazılı rayonundan da. Onu eşitirəm sizi. Siz var. Nə şikayətləriniz var? Buyurun, danışın, siz mən eşidirəm. El ağrı var, bu el arasında deyilər, ürək göbəyim düşüb. Heylə bir problem yoxdur ana, ürək göbəyin düşməsə problemi yoxdur. Ola bilər ki, sizin mədənizlə bağlı probleminiz var, yaxud mədəaltı vəzlə bağlı probleminiz var, yaxud mədə sallanması deyilən bir problem var ki, o problem daimi mədə nahiyyəsində ağrı verir. 2-4 sümüyün arxasında ağrı verir, sıxıntı verir. Xəstə deyir ki, elə bil tikəm qalıb, tikəni yaxşı ötürə bilmirəm və yaxud deyir ki, yedikdən sonra elə bil mədəm dolur və mədəm aşağıya doğru sallanır. Yəni, bunu yoxlamaq lazımdır. Yəni, siz onu bir fikir kimi, el arasında deyilən bir deyim kimi deyirsiniz. Yəni, belə bir ürək göbəyim düşür deyən bir diaqnoz yoxdur tibbidə. Ona görə yoxlamaq lazımdır ki, əziyyət çəkdiyiniz diaqnoz nədən ibarətdir? Çox sağ olun. Sualınıza görə minnətdaram hər birinizə. Düzdür, bəzən olur, bu el arasında belə bir söz deyirlər. Və bəzən də deyilək ki, hətta gedib o mədəni çəkdirmək. Bəli, belə bir problem də var. Ya deyir, tikəmi ötürtdüdüm. Həqiqətən, refleks olan xəstələrdə döşümün arxa hissəsində daimə elə bir nəysə qalıb, sıxıntı var, ağrı var, belə bir problem hiss elə. Gedib deyir ki, mən getdim, tikəm qalmışdı, tikəmi sığatdırdım aşağı. Yəni, o fikirlə mən razılaşmıram. Başqa bir fəsadlar törə
öyrədə bilər belə bir şeylər. Çox düzgün vurğuladınız. Ona görə də o düzdə əvvəllər nənələrimiz də deyirlər ki, belə bir türkiyə çayı var. Mədə uzananda onu çəkirlər yerinə və yaxud da ki, yəni, mədə uzanması qalır. O insanlarda olur ki, onlar məsələn çəkisi var, qısa müddət ərzində böyük bir çəki itirirlər və ya uzun müddət yemirlər və o çəki itirdikdə mədənin bağ aparatı biraz sallanır, mədənin öz yerini dəyişməsi, biraz sallanması problem olur ki, həqiqətən o da ciddi ağrılar verə bilir. Çox gözəl, sağ olun ki, sualımızı cavablandırdınız. Birazdan növbəti bir suallarımız olacaq ki, onları da efir vasitəsilə cavablandıracağıq. Bir daha xatırladıram, nömrə 055-430-33-57 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hər hansı bir sualınız varsa, həkimimiz cavablandıracaq. Alo deyə xəttə tamaşaçımız var, Gəncədən. Alo. Sabahınız xeyir olsun, buyurun, eşidirik sizi. Sabahınız xeyir olsun. Bizdə bilirsiniz, qızım mədəsində problemi var. Aha. Hal-hazırda indi bütün gününə qəbul edirsə qaytarıb. Biraz təbii ki, ağzında biraz zəhər acı qoxuları gəlir. Həm də bu biraz ağrıları pirstub verir, verən kimi çox belə sancılar verir. Aha. Çox sağ olun, sualınıza görə. Bax, belə bir problem var, xəstələr bəzən hansı orqanın ağrıdığını dəqiqləşdirə bilmirlər. Məsələn, elə xəstə var, mədaltı vəzinlə bağlı problemi var, deyir, mədəm ağrıyır. Yəni, araşdırmaq lazımdır ki, problem hardandır, mədədir yaxud mədaltı vəzi. Mədənin ağrıları varsa, mədənin problemi varsa, özünü başqa bir simptomlarla göstərir. Məsələn, ağrı ilə, yanma, göynəmə, qıçqırma, mədənin köpməsi, ürək bulanma, qusma kimi əlamətlərlə göstərir. Əgər mədaltı vəzinlə bağlı probleminiz var. Bu həddindən artıq çox köpməklə, issalan, yediyiniz hər bir qidadan sonra demək olar ki, bağırsaqların pozuntusu, ishal probleminin baş verməsi, kəmərləyici ağrılar, yəni göbək nahiyyəsindən tutub qarının sağ və sol nahiyyəsinə doğru yayılan ağrılarla, bu ağrıların bir nahiyyəyə yayılması ilə və belə bir problemlərlə özünü göstərə bilir. Ona görə həkimə müraciət etsəniz, yəni problemi gecikdirmədən, problemi dərinləşdirmədən həkimə müraciət etdikdə alınan müalicənin effekti də tez olur. Ancaq gecikdirib həkimə müraciət etdikdə biz məcburuq 2-3 bir neçə qurs müalicə aparaq ki, bu orqanın fəaliyyətini bərpa edə bilir. Çox sağ olun, təşəkkür edirəm, sualımızı cavablandırdınız. İndi isə bizim dəyərli sponsorumuz Milan Hospitala təşəkkürümüzü bildirək. Əzizlərimiz, sizin də, bax, bugün biz mədədən danışıq, mədə xorasından əziyyət çəkirsinizsə, mədədə polip varsa, refluksu, bundan əlavə helibakter var ki, diaqnoz qoyulandan sonra mütləq müalicə olunmalısınız. Onun üçün də gedirsiniz Milan Hospitala. Milan Hospitalda robot test aparatı var ki, onun vasitəsilə dəqiq check-up'dan sonra müalicə almaq mümkündür. Yəni, digər üzündə isə müalicə almaq olar. İnsult xəstələri də, buna nə əlavə, Parkinson, neuroz xəstələri də müalicə ala bilərlər. Odur ki, efirdə nömrələri görürsünüz, elə bu sabah proqramlarına müraciət edin, tez bir zamanda müalicə alınacaqsınız, yəni endirimlə. Efir vasitəsilə bütün həkimlərimizə salamlayıram, hər birinizə uğurlu iş günü arzu edərək keçirik reklama. Bax belə, əzizlərimiz, proqramımız davam edir. Xəttdə tamaşaçımız var. Alo deyirəm. Alo. Alo. Bəli, sabahınız xeyir. Alo. Bəli, sabahınız xeyir. Sabah xeyir. Eşidirsiniz məni? Bəli. Mən istəyirdim həkimə müraciət edim. Məsləhət almaq istəyirəm. Buyurun. Eşidirik, suallarınızı deyin. Alo. Siz danışın, biz eşidirik sizi. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Təşəkkür edirik bu məsləhətlərinizə görə. Həkim xanım, mən endoskopiyadan keçmişəm mədəmə görə. Bəli. Orada mənə bildirildi ki, mədəmdə bir təzə yara var, bir də köhnə yaradır. Və analiz edir, nəticəsi müsbət çıxdı, yəni qorxulu bir şey deyildir deyə dedilər. Mən isə müraciətində məqsədim odur ki, mən aşağı əyləndə, həyətdə mən iş görəndə eləyəndə, mədə borumun başlanğıc hissəsində, o giriş hissəsində belə bir ağrılar baş verir. Aha. Ağrılarınız kimi belə sancılar baş verir. Bəli. Xahiş edərdim. Yəni mədənizə əgər
xora varsa, mədənizdə xora varsa, mütləq xoraya doğru müalicə getməlidir. Və bir də deyirsiniz ki, orada səpkilər var. Əslində, mədədə səpki olmur, onlar eroziyadır, qızartılı böyük sahələrdir və onların da gələcəkdə verə biləcəyi problem xoradır. Yəni, o sahələr də xoraya çevrilə bilərlər. Ona görə mədənizdə doğru ciddi müalicə almalısınız. Əgər endoskopik müayinəni təzə etmişsinizsə, biz onu təkrar etməliyik. Müraciət edin, həmin endoskopik müayinə əsasında sizə müalicə yaza bilərik. Çox sağ olun, təşəkkür edirəm. Sualımızı cavablandırdınız. İndi isə gözəl bir ifa ilə proqramımızı davam edirik. Yaxşı sevənlər də var, Kəmil xanım. Biri də mənim özüm eləmə də yaxşı sevirəm. Həzin-həzin yağanda. Xoşlayıram yaxşı seyir eləməyi. Yaxşın altında olmağı da sevirəm. Və bir də yaxşıda uzaq yol gedəsən. Bir də oxuya-oxuya. Oxuya-oxuya. Çox gözəl, bəli. Amma elə insan var ki, deyir, yaxşı sevirəm və yaxş yağanda bir əlinə deyir, özünü yaxşıdan qorunmaq üçün götürür. Və mən yağışı xoşlayıram. Sevirsiniz? Gür yağışı yox.
ən çox xoşladığım nədir? Çox həzin yağış yağır və çətirlə gəzəsən havada. Hə. Onu həqiqətən çox sevirəm. Çox gözəl. Qəbələdən tamaşaçımız var. Alo deyirəm. Alo. Alo, salam əleyküm. Sabahınız xeyir olsun. Buyurun. Mən oturalım həkimə deyir. Buyurun, eşdirəm siz. Deməli, mən 5 ay bundan qabaq mədəmdən əməliyyat olmuşam. Aha. Özüm bir onkoloji xəstəyəm. Allah şəfa versin. Aha. Deməli, mədəmin qıcağında problem var idi. Bəli. Onu əlavə bilmirəm. Həkimlər oradan həmin yer tutulmuşdu. Dövdən damarı dağıtıb qalıyıblar. İndi mən əziyyət çəkirəm. Məndə köp olur. Sol tərəfdən qabırğamın altından ağrılar tutur verir qarnımın ətəyinə, köbəyimin aşağısına verir. Qanımda qurultular olur. Nə yiyirəm ki, yəni bitkə, balaca bitkə yiyirəm, köpürəm. Yəni bu barədə həkimə münaciət eləmək istəyirəm. Çox sağ olun. Çox sağ olun. Yəni, mədədən nə əməliyyatı keçirmişsiniz? Birinci onu bilməliyəm ki, nə əməliyyatı keçirmişsiniz? Yəni, onun kağızı da olsa telefonla ata bilərsiniz, baxaram. İkinci, əgər köp olursa, yediyiniz qidanın, xırda bir qida məhsulundan sonra köp problemi əmələ gəlirsə, deməli, orada bağırsaqların fəaliyyətində də müəyyən pozuntu var. Yəni, bir dəfə yoxlamaq lazımdır ki, əməliyyatdan sonra hansısa bir fəsad var ya yoxdur və əməliyyatdan sonra hansı əməliyyatı icra ediblər. Yəni, onu bilmək lazımdır ki, mədədə kəsilən hissə nədir, nəyi götürüblər, nəyi kəsiblər. Yəni, onlar haqqında yəni, gözlüyün qida olub. Qida qəbul etdikdən sonra onu bəli, qida qəbul etdikdən sonra əgər köp yaranır, ürək bulanma, belə bir probleminiz yaranırsa, yəni, o əməliyyatdan müəyyən bir zamanlarda baş verə bilər. Amma bağırsaqlarda, deyirsiniz, qurultu da var. Yəni, o qurultu artıq bağırsağın bir problemidir. Yəni, bağırsağı müalicə eləmək, o problemi aradan qaldırmaq lazımdır. Çox sağ olun, təşəkkür edirəm tamaşaçımıza isə Allahdan şəfa diləyirəm. Allah bütün xəstələrimizə şəfa versin tez bir zamanda. Ona görə də vaxtında həkimə getmək lazımdır ki, gələcəkdə böyük fəsadlar yaratmasın. Sonra mədə əməliyyatına düşmür. Bəli, çünki bayaq bir tamaşaçımız zəng vurmuşdu, dedi o mədədəki səpkilər, eroziyalar ən çox da quru yeməklərdən, qızartma yeməklərdən, o tomat pastasına daha çox istifadə edir. Bir də görsən, məsəl üçün, onun qədəri var. Qədərindən artıq yeyəndə artıq bəli, acılı, çox turş qidalar yeyən insanlar var. Öz başına hər gün limon suyu içən insanlar var ki, onlar mədəsinə eroziya xora olan insanlar o limonlu sudan istifadə edə bilməzlər. Alma sirkəsindən istifadə edə bilməzlər. Məsələn, deyirsən ki, deyirlər ki, məsəl üçün, mədədə xora var və yaxud da ki, qastrit var. Deyir ki, mən alma sirkəsindən içirəm, heç nə olmur. Bir müddətdən sonra siz onu anında bilmirsiniz. Bir müddətdən sonra yaralar başlayacaq açılmağa. Yəni, mən həmişə yaranı başa salmağa çalışıram, Xuraman xan. Deyirəm ki, məsələn, elə bilin, əlinizin üstündə bir yaralanmış bir sahə var. Biz onun üzərinə spirt, turşu, limon sürtsək, müəyyən müddət keçdikdən sonra əlimizin təki yara böyük-böyük bir sahəni əhatə edəcək. Bəli. Yəni, mədədə də belə birdir. Çünki mədə həzm kanalının böyük bir hissəsidir və daimi işlək vəziyyətdə bir olan orqandır. Hər şey mədədən keçib başqa yerlərə ötürülür. Bəli. Ona görə də mədədə olan hər hansı bir problemimiz onun varsa, sağlamlığını ciddi qorumaq lazımdır. Və əgər varsa, başlanğıc olaraq varsa, onda mütləq tez bir zamanda həkimimizə müraciət edin. Ekranda nömrəmizi görürsünüz. 055 430 33 57 nömrəsi əlaqə saxlayın. İndi qısa bir müddətdə həkimimiz yəni sizin problemlərinizlə bağlı sualımızı cavablandıracaq. Təbii ki, tibbi suallarımız bu gün çoxdur. Həkimimizə aid suallar var və bir daha deyirəm ki, efir vasitəsilə yəni hər hansı bir problemi yaşayırsınızsa, ekranda gördüyünüz nömrəni əlaqə saxlayın. Yəni Milan Hospitalının nömrəsi ilə Bənövşə xanımdır, Leyla xanım üçün bütün suallarınız cavablandıracaq və hansı həkimə getmək lazımdırsa məsləhət görəcək, tez bir zamanda sizə sağlamlığınıza qovuşacaqsınız. Və həkim, mədəaltı vəzdən danışaq, çünki bir çox insanlarımızın elə o mədəaltı vəzində olan problemlərində danışdıq. Və bir tamaşaçımız da deyir ki, mən nə zaman doğa içirəm, yəni çox sevirik doğanı, o zaman da özümdə çox narahat və köp o yaranır məndə. Mədəaltı vəz bizim çox ciddi orqanımızdır, çünki təkcə həzmində iştirak etmir, həm də endokrin funksiyamızı tənzimləyir. Ona görə mədəaltı vəzin ciddi sürətdə qorunması vacib şərtlərdən biridir. Məsələn, mədəaltı vəz nə vaxt xəstələnir? Ən çox öt problemləri olan insanlar mədəaltı vəzdən əziyyət çəkirlər. Ona görə burada müraciət etmək istəyirəm. Əgər ödündə qatlaşma, polip, daş, diskineziya kimi olan insanlar varsa, vaxtında ödündəki problemləri həll etsinlər. Çünki o mədəaltı vəzimizə ciddi fəsad törədə bilir. Çox gözəl, təşəkkür edirəm. Xəttə tamaşaçımız var. Alo deyirəm. Alo. Alo.
kurban imkan vermiş. Buyurun, eşidirik siz. Sabahınız xeyir olsun. Alo. Mövzumuzla bağlı fikirlərinizi alaq. Alo. Bəli, buyurun. Axanım, mən özümü kəsdirdim. Mən özümü kəsdirdim, asıl 6-7-di. İndi bax, adicələ atıq da yiyirəm, dövbə yiyirəm, bəzi bəzi məhləni yiyirəm, yolla verir. Deməli, mədənizin, eşitdim. Bəzi şeyləri yersiniz, dolğa yersiniz, bəzi qıdalar yersiniz, mədənizdə qıçqırma problemi yaranır. Yəni, deməli, mədənizdə bir problem var ki, qıçqırma problemi yaranır. Yəni, mədə turşuluğu yüksəkdir. Bu turşuluğu yüksəldən səbəb nədir? Birinci, onu araşdırmaq lazımdır. Mədənizdə ödün geri qayıtması, nəticəsində mədənizdə zədələnməsi var. Başqa bir sistem xəstəliyiniz var, onunla bağlı mədənizdə turşuluq yüksəlmişdir və yaxud mədənizdə olan xüsusi bakteriyanın təsirindən, helikobakteriyanın təsirindən mədənin qıçqırması problemi artmışdır. Yəni, normal mədə yediyin hər bir qıdanı normal şəkildə həzm edə bilir. Əgər qıçqırma probleminiz varsa, mütləq vaxtına müraciət edin. Çünki o qıçqırma nəticəsindən sonra sizin mədə qapağınız zədələnir və yemək borunuz da bununla bərabər zədələnmiş olur. Çox gözəl. Təşəkkür edirəm sualınızı cavablandırdığınıza görə. Bəli, bugün mədədən danışdı, amma öd yollarında da bəzən o ki, qatlaşma nəticəsində də o deyir ki, ağzımda acılıq var, qurulub var. Yəni, mədəaltı vəzinə bağlı zəng gəldi, deyim, fikrimi tamamlaya bilmədim. Yəni, mədəaltı vəz çox ciddi orqandır. Çünki mədəaltı vəz əgər zədələnirsə, onu sağaltmaq müəyyən bir zaman tələb edir, uzun bir zaman tələb edir. Yəni, 6-7-8 aya qədər müddətində xəstə müəyyən pəhriz rejimlərinə əməl etməli ki, o mədəaltı vəzin funksiyasını biz yavaş-yavaş bərpa edək. Yəni, mədəaltı vəzin özünün birinci zədələnməsi çox az hallarda olur. O, ən çox öd xəstəliklərində, mədə xəstəliklərində, bağırsaq xəstəliklərində və orqanizmin immun sistem xəstəlikləri nəticəsində zədələnir. Zədələnmə zamanı nələr əmələ gəlir? Xəstədə kəmərvari ağrılar, yəni mədənin göbək nahiyəsindən tutub yanlara doğru yayılan ağrılar, hər bir qida qəbulundan sonra xəstədə ürək bulanma, köpmə, ishal problemi, yəni bağırsaqların pozulması kimi problemlər müşahidə olunur. Əgər mədəaltı vəzdə yaranmış hər hansı bir ciddi fəsadı biz vaxtında aradan qaldırmırsa, sonra gələcəkdə gənc yaşlarında insanlar şəkər problemi ilə üzləşmiş olurlar. Çünki mədəaltı vəzinin funksiyası pozularda, orada insulinin ifrazı pozulur və yavaş-yavaş insulinin ifrazı pozulduğuna görə qanda şəkərin səviyyəsi qalxır və xəstə mədəaltı vəzinin problemi ilə yanaşır, yəni həzmi tərəfindən olan şikayətlərindən yanaşır, şəkər problemi ilə də üzləşmiş olur. Çox gözəl. Həkim, hansı bax mədədə olan o şiddətli ağrılar zamanı bəzən olur ki, məsəl üçün mədəni yox, digər orqanı müalicə edilir. Ümumiyyətlə, hansı əlamətlərdən biz bilməliyik ki, artıq bizim mədəmizdə ciddi bir problem var? Bəli. Əgər məsələn, qida qəbulundan müəyyən saatlardan sonra insanların mədəsinə ağrı başlayırsa, məsələn, 10-15 dəqiqə sonra ağrı başlayırsa, mədə girəcəyində xora, eroziya olduğunu göstərir. Əgər qida qəbulundan 1 saat sonra başlayan ağrılar olursa, mədənin cismində eroziya və xoraların olduğunu göstərir. Əgər xəstə qida qəbulundan 2 saat sonra gecikmiş ağrılarla üzləşirsə, əgər ac qarına mədə ağrıları daha çox olur, qida qəbulundan sonra ağrı sakitləşirsə və bir də gecə xəstəni yuxudan oyada bilər, yəni ağrılar, mədə ağrıları müşahidə olunursa, o mədənin çıxacağında olan xoralar və geniş əsaslı eroziyaların olduğundan xəbər verir, bu bir. Ağrı ilə yanaşı mədədə qıçqırma olur, yanma olur, göynəmə olur, ürək bulanma olur, mədənin köpməsi olur, mədənin geç boşalması kimi problemlərdən xəstələr şikayətlənirlər ki, bu mədə ilə bağlı problemlərdir ki, bu ağrılar bəzən onurğanın döş fəqərələrinə, məsələn sol qola, sol çiyinə vuran ağrılar da qeydə alınır ki, bunları bəzən xəstə başqa diaqnozlarla qarışdıra bilir və başqa orqanı müalicə edir. Məsələn, on orqanı müalicə edir, yaxud qolumda uyuşma var, qolumda ağrı var deyib. Kürək ağrılarını müalicə edir, yəni on orqanın döş fəqələrinə daha çox yayılır. Yəni, belə bir problemlərlə ciddi yanaşmaq lazımdır. Birinci, xəstənin diaqnozunu müəyyənləşdirmək üçün həkimin ciddiyyəti olmalıdır ki, həkim ciddi sürətdə anamnezi düzgün toplamalı və ağrının xarakterinə baxmalı və bir də apardığı müayinə müsürü dəqiq olmalıdır. İnsanlara müraciət etmək istəyirdim ki, mədənin ən yaxşı müayinə üsulu endoskopik müayinədir. Əgər düzdür, mədənizdə ağrı yoxdursa, sadəcə olaraq köpdən, ara bir ürək bulanmadan, qıçqırmadan şikayətlənirsinizsə, biz bunu
robot test aparatı vasitəsilə də yoxlaya bilərik. Ancaq mədəninizdə ağrı varsa, tez-tez ürəyiniz bulanır, qaytarırsınız ki, qıçqırma, yanma, göynəmə çox güclüdürsə, mütləq endoskopik müayinə aparmaq lazımdır. Çünki adi gözlə o baxdıqda mədənin hansı hissəsində, hansı qapağın zədələndiyini aydın görürük. Diafragma yırtığı varsa onu aydın görürük. Eroziya, xora, mədədə başlaya biləcək hər hansı bir ciddi problemin ilk başlanğıc dövrünü endoskopik müayinə ilə görmək mümkündür. Və biz də bunu qorxulu bir üsulla aparmırıq. Gün 10-10 dəqiqə, 15 dəqiqə müddətində xəstə yatır və baxırıq, heç xəstənin xəbəri olmur. Bəli, çox zaman endoskopik müalicədən qorxuruq. Qorxurlar, bəli. Yox, çünki onu bəzən insanlar, bəli, onu insanlar yatmadan udurlar. O da böyük bir fobiya yaradır. Həm də istər-istəməz boğaz yolundan keçərkən oranı qıcıqlandırır. Xəstədə qusma refleksi, öyümə, həddin artıq sili ifrası müşahidə olunur. İstər-istəməz o zond ağza gedir də xəstə qorxur. Spazm olur. Yəni müayinəni də düzgün aparmaq olmur. Ancaq sedasiya üsulu ilə apardıqda xəstəni cüzi miqdarda 10-10 dəqiqə, 15 dəqiqə yatırdığında hər şey heç nədən xəbəri olmur. Bəli, heç nədən xəbəri olmur. İndi mənim bir xəstəm var, bugün verilişə əslində saat 13-ün onun mədəsində endoskopiya müayinəsi aparmalı idi. Üzr istəyirəm, gecikdim biraz. Hərsa 11-də aparmalı. Verilişdən sonra əsas odur ki, onu da tez bir zamanda endoskopik müalicə zamanı diaqnoz qoyulacaq, şəfa tapacaq və gözəl bir ifa ilə proqramımıza davam edək. Buyur Könül xanım. Qayıt bilirsən sən dönə bilməyi Qayıt unutmamış məni sevməyi Qayıt intizarım ölümdən betər Qayıt səni hərdən görməyim yetər Qayıt ağlamamış qəm buğutları Yenə tapda Yeter sensizliğe dön-
Gözəl ifadə, həqiqətən. Çox gözəl, sevə-sevə dinləyirik sizi. Və bizi dinləyənlər də xoş sözlər yazıblar, könül sənin üçün də. Elnarə xanım yazıb, sabahınız xeyir olsun. Sizi çox sevirəm və könül çox sağ olsun, gözəl ifa səsləndirdi. Sevinç xanım yazıb, canım tənha qadınlara gəldi bu mahnı. Təşəkkür edirəm, çox sağ olun. Minnətdaram sizə. Aynur xanım yazıb, məktəbdə müəllimə işləyirəm. İnanın ki, bu mahnını eşitdim, lap kövrəldi, məktəbdən biz izləyir. Salamladı hamını, çox sağ olsunlar. Rəfa xanımı salamlayırlar, təşəkkür edirəm. Səs atmışsınız, mən o səsi aça bilmirdim, çünki canlı efirdir. Yalnız və yalnız yazın, SMS-lərinizi səsləndirəcəm. Amma xoş sözlərinizə görə, könlünüzün gözü ilə bizi izlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Bakı şəhərimizdən xəttə tamaşaçımız var, Gülnaz xanım, elə mi? Alo. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sabahınız xeyir, buyurun. Həkim, mən Bakıdan Zəhbur olacağım. Buyurun. Aha. Həkim, mənim axşamlar olanda mədəmdən çox turşuluq verir. Hə, ancaq axşamlar turşuluq verir, günüz turşuluq olmur. Bəli, bəli. Axşamlar olanda, məsəl üçün, göyə mürəbbəsi yiyəndə, nə bilim, nəsə bir turuş şey deyəndə mədəmdən çox turşuluq verir. Ağzıma belə elə bir nəsə. Çox sağ olun, Gülnar xanım. Baxın, mədə turşuluğunuz yüksəkdir. Hansı səbəbdən yüksəlmişdir, onu araşdırmaq lazımdır. Ola bilər ki, mədənizdə helikobakteri var. O helikobakteri mədə turşuluğunu qıcqırdır, qaldırır və o da xəstələrdə mədə qıcqırması, yanması, göynəməsi kimi problemlər verir. Ona görə, əgər belə bir probleminiz varsa, mütləq baxmaq lazımdır. Çünki uzun müddət qıcqırma davam etdikdə sonra mədənin sehli qışasını zədələyir, orada eroziyaların, xoraların və digər fəsadların yaranmasına gətirir. Yəni, qıcqırma ilə xahiş ilə uzun müddət yazmayın. Vaxtında müraciət edin, biz o problemi aradan qaldıraq. Aha, çox sağ olun, təşəkkür edirəm, minnətdaram sizə. Zənginizə görə Allah hər birinizə şəfa versin. Biz necə də bəzən o mədədə qıcqırma olanda və yaxud da köf olanda yenə deyirəm ki, o qida rasionunu mütləq şəkildə hər birimiz bilməliyik ki, nəyi necə qəbul edir. Maraqlı məsələ ondan ibarətdir ki, insanlar uzun müddət bu problemdən əziyyət çəkirlər. Yəni, öz başına dərmanlar alıb bəzən içirlər. Bəzən də soda ilə su edirlər. Çayla sodalı su içirlər, yaxud bir hamının tanıdığı bir dərman var, onu alırlar, içirlər, müəyyən müddət mədə turşuluğunu bir az neytrallaşdırırlar. Yəni, o turşuluğu qaldıran bir problem var orada. Xüsusi helikobakteri, əgər helikobakteri malicə olunmursa, o mədədə tamamilə yoxa çıxmırsa, siz müvəqqətdə o turşunu neytrallaşdırırsınız, amma o helikobakteri orada qalmaqla öz işini görür. Yəni, o xüsusi bakteriyada mədə divarında müəyyən sədələrin əmələ gəlməsinə, bəli, əmələ gəlməsinə gətirib çıxarır. Hətta o helikobakteri mədəsində olan insanlar ağızda pis qoxu problemindən dəziyyət çəkirlər. Belə insanların nəfəsindən pis qoxu gəlir daim. Bu haqda danışacaq, icazənizlə Naxçıvandan tamaşaçımız var. Alo deyək, alo. Alo. Bəli, sabahınız xeyir. Hər vaxtın xeyir. Buyurun. Doktora suallarım var, mən doktorla danışamayım. Buyurun, buyurun ana, beşdirəm. Doktorum, qurban olun sənə, mən doktoralar aramışam sizə. Mənim mədəmdə uzun müddətli qışqırma köynəmə var. Həm də məndə borcun ki, zəhəndə günəcə var. Aha. Bax, bu qışqırma köynəmə mənim çox müddətdir. Ona mən deyəməyim, gəlin yanınıza yoxlayasınız, yanətlərim. Aha, bəli. Çox sağ olun sualınıza görə. Diqqətlə qulaq asın. Mədənizdəki qışqırma probleminin birinci yaranma səbəbi mədənizdəki qıcqırma turşuluğu yüksəlməsi problemidir. Əgər o turşuluğun yüksəlməsi problemi olmazsa əvvəllər, o olmasaydı, sizdə o qrişa problemi yaranmazdı. Ona görə birinci mədənizi malicə eləyib, turşuluğu aşağı salmaq, turşuluğu neytrallaşdırmaq, mədənin tam fəaliyyətini tənzimləmək lazımdır ki, bu problemdən əziyyət çəkməyəsin. Çünki təkcə qıcqırma problemi deyil, birazdan sonra mədədə yaranan eroziyaların problemi nəticəsində mədənizdə yanma, göynəmə, ürək bulanma, onurğaya vuran ağrılar kimi problemlərdən də əziyyət çəkə bilərsiniz ki, bu da sonralar mədənizdə köpmə, qida qəbulunu tam normal həzm etməmə kimi problemlərin yaranmasına gətirib çıxarır. Bilirəm, Naxçıvandasınız, Bakıya gələ bilirsinizsə, Bakıda bizə müraciət edə bilərsiniz. Gələ bilmirsinizsə, heç olmasa Naxçıvanda mədə bağırsaq həkimlə müraciət edib o probleminizi aradan qaldırın.
Çox sağ olun, təşəkkür edirəm. İcazənizlə sponsorumuzun vaxtı, zamanıdır. Təşəkkürümü bildirim. Məsələrimiz əziz izləyicilərimiz verilişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Və bugün mədə problemindən danışırıq. Mədədə olan xoradan, qastrit, buna nə əlavə Helicobacter-dir ki, hansı ki bu mütləq şəkildə müalicə olunmalıdır. Helicobacter əgər bakteriya olaraq mədədə varsa, uzun müddət yaşayır və sonuçta isə xərçəng xəstəliyinə gətirib çıxarır. Bunu hər birimiz bilməliyik. Vaxtında həkimlərimizə müraciət edin. Çünki Milanda robot test aparatı var ki, onun vasitəsilə dəqiq check-up, müalicə və müayinə etmək mümkündür. Efir vasitəsilə bütün həkimlərimizi salamlayıram. Hər birinizə uğurlu iş günü arzu edərək keçək reklama. Daha sonra buradayıq. Bax belə əziz tamaşaçılarımız, bir daha sabahınız xeyir olsun, gününüz, ovqatınız gözəl olsun, canınız da sağlam olsun, inşallah söyləyirəm. Könül, biraz da sən istədim ki, bu mahnılarından danışasan, artıq yay fəslidir, gözəl mahnılar oxuyursunuz, baxıram, sosial şəbəkələrdə, YouTube kanalında izləyirəm sizin ifalarınızı, zövq alıram. Bəli, inşallah biraz bu ay özümə istirahat verəcəm, aha, biraz dincəlmək istəyirəm. İnşallah, amma sentyabr ayından daha yəni yeni mahnılar, yeni işlərim olacaq. Kliplərin də olacaq. Yəni. Bəli, yəni işlərimi demək olar ki, görmüşəm, hamısı hazırdır. Sadəcə, inşallah, sentyabr ayında üzə çıxardacağım. Hə, hansı ki mənim dediyim kliplər ki var, onlar sentyabrda işimiz görəcək. Bəli, başqa mahnılar da var, prosto sadəcə hələ üzə çıxartmıram. Aha. İnşallah, sentyabr ayında üzə çıxardacağım. Yəni, bu ay istəyirəm, üzümüzə gələn ay, biraz dincəlim bir ay. Mütləq lazım. Hə, ona görə... Gələn aydan, sentyabr ayından inşallah üzə çıxardacağım. İnşallah, könül. Mən sənə uğurlar arzu edirəm, yalnız və yalnız. Uğurlarım bol olsun və biz də sevə-sevə gözəl ifalarını eşidək. İnşallah, tamaşaçılar yəqin məni fərqli ifada, yəni fərqli... Fərqli imic olacaq? Bəli, fərqli tərzdə. Necə ki, bayaq if elədim, yaxşı ki, varımsan, mahnım, klifində tamam başqayam, yəni... Bəzi insanlar var, heç tanımır deyir, necə dəyişmirsən, necə başqa bir insan olmuşsan. Yəni, elə bir fərqli tərzdə, yəni olacaq kliplərim. Ancaq sənə hər cür yaraşır. Biz necədir? Bir insan bir insanı sevirsə, ona elə ne cür olur olsun xoşdur. Məsələn, düzdür, müğənni olaraq imicdə dəyişiklik gözəl bir şeydir ki, tamaşaçılar xoşlayırlar, sevirlər ki, biraz dəyişiklik olsun. Bugün çox fərqli idi bugün. İndi siz müğənni olaraq mütləqdir. Yəni, normal həyatda yəni, belə xoşdurum, yəni sadəyəm. Sadəlik. Amma yəni klipə görə... Müəyyən tədbirlərə görə məcburam ki, yəni imici dəyişim. Siz o yəqin ki, stilistə də müraciət etmişsiniz? Yox, öz zövqüm idi yəni. Öz zövqüm. Müraciət eləmirəm özüm. Çox güzel. Keyim özümdür. Yəni makyaj tərzində özüm deyirəm, saçım belə olsun, makyajım belə olsun, geyimim belə olsun, özüm seçirəm yəni. Yəqin ki, orada yenə də sadəlik var. Bəli, bəli. Digər kliplərimdə də yəni sadəlik var inşallah. Biz necə də bu tamaşaçılar görəcək. Çox gözəl. Yenə söyləyirəm ki, əgər sizi sevirlərsə, elə hər halın halınızda sizi sevirlər. Hər halınızdan sevəcəklər. Həqiqətən. Allah sizə var eləsin, həmişə uğurlarınız bol olsun, valideynlər sizə baxsın, fəxr eləsin. Biz də həmçinin, biz dostlar da sizi sevə-sevə proqramımıza dəvət edək, gözəl ifalarınızı eşidək. Ürəyimiz belə sevinsin ki, belə gözəl gənc xanəndələrimiz var. Gənc bizim ifaçılarımız var ki, ifalarını eşidib zövq alırıq. Mən yalnız və yalnız sizə uğurlar arz edirəm. Çox sağ olun. Hər barədə, hər sahədə uğurlarınız bol olsun. Həmişə zirvədən baxasınız. Amin inşallah. Hə, biz istərdim ki, bizim dəyərli həkimimiz, xanımlarımıza, bizi izləyənlərə, ümumiyyətlə, valideynlərə nə məsləhət görürsünüz? Bax, yay mövsümüdür, çimərliyə gedirlər, bəzən olur ki, qidalarımızdan, məsəl üçün, qəbul edirik, hansı qidalar qəbul etmək olar, çimməmişdən öcə dəniz çimərliyində. Yəni, bax, orada bəzən olur ki, görsən ki, uşaqlar özlərini qəfildən halları xarab olur. Bax, nə məsləhət görərsiniz bu haqda danışın? Yəni, əgər çimərliyə gedən insanlar varsa, bəzən yəni, orada qidalanırlar, bəzən evdən apardıqları qidalanırlar. Yəni, evdən apardığınız qidalarda heç olmasa gedənə qədər soyucucu da qalmalıdır ki, orada müəyyən müddət qaldıqda, bəli, isti vurmasın. Və çox məsləhət görərdim ki, onlar xüsusi plastmas qablarda aparmasınlar. Çünki o plastmas qabların, plastmas klokların daxilində elə bir maddə var ki, onlar müəyyən günəş şüaları vurduqda özündən toksin ifraz edir ki, bu da məsələn qidalarda qida toksik infeksiyaların artmasına və gələcək həmin zamanlarda insanlarda mədə bulanması, qusma, qəflətən baş verən belə problemlərlə üzləşirlər. Yaxşı olar ki, apardığınız mayələri məsələn evdən apararsınız, ev şəraitində onları müəyyən müddət soyucuda saxlayasınız, apararsınız. Yəni, çay apara bilərsiniz, qarpız apara bilərsiniz. Bu məhsulları da, yəni, evdən aparsanız
daxşı, əgər küçədən də alırsınızsa, uzun müddət gün altında qalmış qarpızları almayın. Uzun müddət gün altında qalmış şirələri, yəni sokları onları istifadə etmək biraz təhlükəlidir. Çünki dediyim ki, o plastmas qablarda günəş altında qalan, yəni adi sakitlik alanda qalanda heç bir problem törətmir. Yəni soyuducuda qalırsa, yaxud magazinin sərin bir sahəsində qalırsa problem törətmir. Ancaq daim üzərinə gün şığıyan həmin məhsullar görürsünüz ki, gedir, insan da orada günün altında çimir. Yəni suda biraz nə qədər desə su istidi, amma yenə soyum biraz soyuqluğu var. Yəni bədəndə müəyyən bir dəyişikliklər gedir və bu məhsulu da qəbul etdikdə müəyyən bir problemlər yaradır və ən çox da demək istəyirdim, məsələn, çimərlik şəraitində özünüz də baxmasınız, orada daimi qarğodalı, qaynanmış qarğodalı satırlar. Yəni məsləhət görərdim ki, yəni o qidalarla, o qaynanmış qarğodalını orada qarışdırmasınlar. Yəni onlar müəyyən dərəcədə mədədə həzmi gecikdiyinə görə o biri qidalarla qarışdıqda orada yəni ürək bulanma, qusma kimi əlamətləri törədə bilir insanlar arasında. Yəni uşaqları da apardığınız zaman dənizə, məsələn, saat 11-3 arası günəşin ən güclü düşdüyü zamanlardır. Yəni o zamanlarda əgər dənizdə olursunuzsa, uşaqların başına heç olmasa qoruyucu papaqlar qoymaq lazımdır ki, başına gün vurmasın. Çünki onlara gün vuran zaman tez beynin mənfi təsir edir. Orada mərkəzlərin oyanmasına, qusma refleksinin yaranmasına, belə bir problemlərin yaranmasına gətirib çıxarır. Bu bir. İkinci, təmizliyə ciddi riayət etmək lazımdır. Çimərlikdə əgər gedirsinizsə, orada bilirsiniz, hər şey qumdur. Yəni evdən apardığınız xüsusi təmizləyici salfetlər olsun ki, uşaqların tez-tez əlini yuyun, silin və qida qəbul edərkən o qum ağız boşluğuna getməsin. Çox gözəl, təşəkkür edirəm. Tamaşaçılarımız təşəkkür ediblər. Yazıblar ki, çox sağ olun həkim məsləhətinizə görə. Könül xanımın ifalarına görə minnətdarlıqlarını bildiriblər. Çox sağ olun, xoş sözlərinizə görə. Amma istərdim ki, Milan Hospitalda, yəni müalicə ilə bağlı istərdim ki, bizi izləyənlərə məsləhət görəsiniz. Bizi izləyən insanlara məsləhət görmək istəyirdim. Yəni, deyir ki, atalarımızın yaxşı misalı var. Onu heç vaxt belə deməyiblər, heç nədən deməyiblər. Yəni, bugünün işini sabaha qoyma. Həqiqətən, bugünün işini sabaha qoyma. Birinci növbədə hər şeydən üstün insan öz sağlamlığını tutmalıdır. Əgər sağlamlığın müəyyən bir problem yaşayırsa, onu sabaha bürsünə, bu işimi görüm, bu toyu yola verim, bu qohum gilə gedim. Yəni, bu problemlərin arxasına atmayın. İlk növbədə sağlamlığınızı tutun. Çünki sağlamlığınız elə bir zamanda müraciət edirsiniz ki, biz onu aradan qaldıra bilirik. Amma elə bir zamanda müraciət edirsiniz ki, artıq siz ciddi bir fəsadla üzləşmişsiniz, onkoloji bir xəstəliklə üzləşmişsiniz. Yəni, həkim də bu problemlərin qarşısında aciz qalır. Vaxtında onu aradan qaldıra bilmir. Və bu problemi xəstəyə demək özü bir həkim üçün də ağır bir problemdir deyə bilmirik. Əgər, məsələn, həzm sistemi tərəfindən və digər orqanların tərəfindən probleminiz olursa, məsələn, baxırsınız, tez-tez mədəniz bulanır, tez-tez qıçqırma olur, köpmə olur, yanma, göynəmə problemi olur, yaxud tez-tez qaytarırsınız, yəni bu problemlə üzləşirsiniz, yaxud qəbizliyiniz var, yaxud köpünüz var, bu problemlərlə tez-tez üzləşirsinizsə, deməli, sizin həzm traktınız normal işləmir. Yəni, hansı bir yerdəsə müəyyən bir problem var. Ona görə gedib o problemi ultrasəs müayinəsində yoxlamağa, endoskopik müayinədə yoxlamağa, vaxtında aşkara çıxarmaq lazımdır ki, gələcəkdə fəsad yaşayamazsınız. Çünki həzm orqanı daim işlək bir vəziyyətdədir. Daim işlək bir vəziyyətdədir. Yəni, həzm orqanlarımız yaxşı işləmirsə, bizim digər orqanlarımızla fəaliyyəti pozulur. Çünki biz lazım olan o qida maddələrini alıb, onların tərkibindəki vitamini, mineralı, nə bilim, zülalı, karbohidratı digər orqanlarımıza ötürürük ki, orqanlarımız da onun sayəsində işləyir. Əgər bunu normal həzm edib ötürə bilmiriksə, ürəyimizin də fəaliyyəti pozula bilir, beynimizin fəaliyyəti də pozula bilir, böyrəyimizin də fəaliyyəti pozula bilir və sinir sistemimizin fəaliyyəti pozulur, əsəb oluruq, səbirsiz olur. Çünki bizim maddələr mübadiləmiz normal getmirsə, pozulubsa, toksinlər xarici olub bilmirsə, qəbizlikdən əziyyət çəkib
vaxtında o tullantını xaric edə bilmiriksə, onlar bağırsaq divarındakı qan damarlarından sorulurlar qana, o toksinlər birbaşa beyinə gedir, sinir sisteminə təsir edirlər, belə insanlar yuxu pozğunundan, əsəbilikdən, depresiyondan, panik ataqdan, hər şeydən qıcıqlamadan əziyyət çəkirlər və bugün bu problemlərin həlli üçün Milana Hospitalda xüsusi aparatura müalicələri var ki, biz yəni sinir sistemi ilə bağlı problemi olan insanları, mədə bağırsaqla problemi olan insanlar, endokrin funksiyası pozu olan insanları, xüsusilə zobdan əziyyət çəkən, şəkərli diabetdən əziyyət çəkən insanlar var ki, onlar həkəmə müraciət edir, vaxtında öz müalicələrini götürməlidirlər. Məsələn, xəstə müraciət edir, baxırsan, düyünlü zobu var, neçə vaxtda bu xəstə bu zoba görə dərman içməlidir. Deyir ki, bir ay içdim, sonra həkim demiş içərsiz, gəlib yoxladarsız getmədim və baxırsan ki, qarmon çox yüksək səviyyə qalxıbdır. Məsələn, xəstə deyir, halsızam, yorğunam, ayağım ağrıyır, başım ağrıyır, yuxum pozulub, bədənimdə şişkinlik var, gözümün altı şişir, üzüm şişir. Yəni bu problemləri həll etmək üçün siz həkimin yazdığı və dediyi vaxtında təkrar həkimə gəlməyiniz məsləhətdir ki, həkim ikinci kurs baxsın, yoxlasın. Əgər probleminiz yoxsa heç bir müalicə aparılmayacaq. Probleminiz varsa ikinci kurs müalicənin aparması vacib şərtlərdən biridir. Məsələn, yuxu pozğunluğundan əziyyət çəkən insanlara buradan demək istəyirdim ki, yuxu insan orqanizminə ən faydalı və ən qiymətli bir problemdir. Əgər normal yuxu probleminizi tənzimləyə bilmirsinizsə, gələcəkdə şəkərlə, onkologiyayla, qan dövranı pozğunluğuyla, immunitetin aşağı düşməsi və ciddi fəsadlarla üzləşə bilirsiniz. Bugün yuxunuz pozuqdursa, xahiş edirəm, yuxu dərmanlarından istifadə etməyin. Gəlin, müraciət edin. 10-15 gün müddətində Milana Hospitalda xüsusi aparatlar var ki, biz onları, o yuxu pozğunluğunu qısa müddət ərzində aradan qaldıra bilirik. Bir dəqiqə üzr istəyirəm. Yəni, bugün demək istəyirdim, uşaqlarının sidik qaçırma, enriz probleminin əziyyət çəkilsə, yaxud xanımlarımız özü sidik saxlama probleminin əziyyət çəkilsə, bugün Milana Hospitalda xüsusi aparaturalar var ki, xaricdən gətirmiş, onların köməyi ilə biz bu problemi qısa müddət ərzində aradan qaldıra bilirik. Çox gözəl. Təşəkkür edirəm və sonda bizi izləyənlər bir daha nəzərinə çatdırıram ki, Milan Hospitalda robot test aparatı var ki, onun vasitəsilə dəqiq check-up alırsınız, check-up olunursunuz və müalicə müayinə etmək mümkündür. Sizə də təşəkkür edirəm. Çox sağ olun. Həkim, çox sağ olun. Tibbi suallarımızı cavablandırdınız. Tamaşaçılarımızın da, yəni, qısa bir müddət ərzində olsa da, amma müəyyən məsləhətlərinizi, yəni tibbi məsləhətlərinizi verdiniz ki, vaxtında mədədə xora varsa, qastrit varsa, refluks xəstəliyinə əziyyət çəkirsinizsə, bundan əlavə Helicobacter virusu var ki, hansı ki bu artıq o virus varsa, onun qarşısı alınmasa gələcəkdə xəçin xəstəliyi yarada bilər və bu cür insanlardan da, yəni yanında olanda da ağızlarından çox pis qoxu gəlir. Pis qoxu gəlir. Yəni artıq bilməlisiniz ki, bu əlamət varsa çox vaxtı dişlərini müalicə edilir, amma bu cür yəni özünüzdə halsızlıq, narahatlıq, yəni əlamətləri varsa mütləq Milan Hospitala müraciət edin. Ekranda nömrəmizi görürsünüz. Tez bir zamanda bizim peşəkar həkimlərimiz sizi sağlamlığınıza qovuşduracaqlar. İnşallah söyləyirəm. İnşallah. Çox sağ olun həkim. Bu günləri bizimlə oldunuz. Minnətdaram sizə. Könül xanımın ifalarını eşitdik sevə-sevə və darıxmışdıq onun üçün. Və inanıram ki, Könül də gözəl ifalarını bizi sevənlərə hər zaman təqdim edəcək. Yəni, heç vaxt yorulmayacaq, hər zaman sevə-sevə elə belə də davam edəcək. Könül, sonda sözün tamaşaçılara, səni sevənlərə, sənə gözəl sözlər yazanlara nə ürəyin istəyir, xoş söz deyə bilərsən. Sonda bizi izləyən bütün tamaşaçılara, mən dinləyənlərə öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar ki, dəyərli vaxtlarını ayırdılar, bizə baxdılar. Təşəkkürümü bildirirəm. Yəni gözləsinlər, inşallah yeni-yeni ifalar gələcək. Yeni-yeni ifalar. Məni sevənlərə. Sən sevməyən var ki, amma sən sevir. Və mən də sənin efir vasitəsi gözəl ananın əllərindən öpürəm. Çox ziyalı bir xanımdır və Allah onu var eləsin. Daim də bizi izləyir, həmişə də izləsin, izləməkdə də davam eləsin. Minnətdaram sizə. Və geyinmə görə əzizlərimiz, bayaqdan tamaşaçılarımız yazıb geyinimi soruşurlar. Mən isə demək istərdim ki, bizim bu gözəl geyinimi Salina mağazamızdan da siz də belə gözəl yay fəslində geyimlər əldə etmək istəyirsinizsə, Salina mağazamıza müraciət edin. Hər cür geyimlər var, hər bədən ölçüsünə uyğun geyimlər var. Al əlvan və bu sabah proqramının adından müraciət etsəniz, belə gözəl geyimləri əldə edə bilərsiniz. Efir vasitəsilə təşəkkür edirəm və hər birinizə, diqqətinizə görə minnətdarlığımı bildirirəm. Sonda isə Könülün ifası ilə ayrılırıq bugünlük. İnşallah yenə də görüşünüzə gələcəyik.
Sen